doldurdu, uşaqlar qaldı, suyun içində qaldı, yəcəksən. Qubanın Qəndərək kəndində hər gün gördüyümüz bu mənzərə yaşanmaqdadır. Təxminən gün ərzində 5 avtomobil Şabran çayda bu vəziyyətdə qalır. Gördüyünüz kimi maşınlarımız gəldi. Yəni burada bizim yasımız, toyumuz, xeyrimiz, şəhərimiz olanda gəlib qaldıq. Yaxşı günlərdə bu yoldan keçə bilmirdik. Çayımızdan su çox olduğuna görə bizim üçün maşın göndərmədilər, skorub göndərmədilər. Biz özümüz, öz maşınımızla Chevrolet var idi. Keçirtmək istəyəndə daha az qaldı ki, xəstə ilə bərabər bizi də su aparsın. Nəsə güclə, axır biz tər keçdik. 4 gün ərzində böyük qardaşım rəhmətə getdi. 2 gündən sonra bibimin nevəsi rəhmətə getdi. Gəldi bu maşınlar, bu yağışlara düşdü. Bir dənə insan, bir dənə maşın keçə bilmədi. Qubanın Qəndərək kəndi rayon mərkəzindən 54 kilometr məsafədə yerləşir. Ərazidə 100-dən çox sakin yaşayır. Buradakı təhsil müəssisəsi 4 illik olduğundan şagirdlərin qonşu kənddəki məktəbə getməyində çətinliklər yaranır. Yolun yararsız olması turizm bölgəsində yerləşən kəndə marağı da azaldır. Məktəbimiz var 3-cü sinifə kimi, 4-cü sinifə kimi daha ki. Ondan sonra qonşu kəndə aparıb. Burada da çayda da su çox olanda biz uşaqları apara bilmirdərsə. Maşın batır, maşın güclə çıxarılır, maşın neçə dəfələr nə olur, maşın batır, su içində, uşaqlar su içində. Birinci Şabran çay çaydır, ikinci yoldur, üçüncü burada qaz olmamasıdır. Yəni ki, bunlar turistlərin bura gəlməsi üçün böyük əngəllərdir. Buna baxmayaraq gəlir, amma çox az insanlar bura gəlir. Problemdən Quba rayon icra hakimiyyətinin də xəbəri var. Qurumdan bildirdilər ki, problemin əlli istiqamətində lazımi işlər görülür. Amma ərazidə körpünün nə vaxt inşa ediləcəyi açıqlanmadı. Tehran Orucoğlu, Məhərrəm Feyzullayev, Quba.